sahabeleri gördü böyle yaxşı diyorlar görə biliyəm günləri şahmıqəri var. Bəlayına bin məhəbbət keçirdi xeşt o xeşt qutardı rəndə səfərdən musafiran bəhşt vırıldı rəzən ki təbəkkum kəsildi amalar kəbir dərd o qəmər var doldu deryalar səlibi eşkin alıb ətrinəndi mərkəbdə cəhanda eşk səlibin gəzər məsihalı nədir əmmar Zeynəbun karvanı nə cəlarlar gəl Kərbəlayə onda imam səccad də var idi belə Zeynəb dəstur ver imam səccad bir xeymə qur qoy balalarım istirahat eləsin dayandı Əkbər əzan verdi tənin üstündə onun əzan səsinə aşıq ol Zəhralı kezabə rəngirə əndi çəbutəran hərə münəvvər eylədi bu səhranı mahzimanı neylədi qurub ləhzələridi qarıxdı şafirləri qəhəs kimi yürəkini sıxdı qəmli məvanı neylədi gedib fəratə tərəf bir oğul sualdı yələ saraldı rəngi gözü doldu getdi yaralı nə dedi baxıb sula dedi ey su işim düşübdü sənə xuda bilir ki bu işdə yatıb müəmmalar bilə imam Hüseyn ana dondurub suyu ağzına suya görə nədir səni qəsəm verirəm möhsün yönəl xanıma həman xanım ki əlindən öpüldü huranı səni su səylə şəmi bəlanı yandırma mənim yanımda əbəl fəzlin uzandırma əbəl fəzlin yanımda əbəl fəzlin uzandırma bu qəmri dəşdində quqa yarat qiyamət ilə su məsiyyəldə gələn qəhrəmanə xidmət ilə Yaralı olsa gəl yaralı olsa gəl yürə sürüm qanin uzun yol qızıl qanilə əbhər ilə Şimdi
can verirəm. Əba Əbdillahın zəmanə çıxıl diqqət qahdəni xanım Zeynəb əllərim verdi yalı xəncər ağzına Xudayla sən yandı verirəm Süleyman zəmanə onları cihər nur ilə burada zəhmət çəkirlər Ənsarın əbbasına heç qal söz yerə düşməyim Onlar içi burada zəhmət çəkilən necə gün Xudaya Bunların hər həva içi olsa Zülməli ilə dərdlərinə dərman Xanım Zeynəb gəlib Kərbəladən ayrılı Qətin ola Xanım Zeynəb gəlib əmmə qodri qətri qahdə İstəyir Hüseyin yaralı cənazəsi nə var? Dedi Hüseyin Bu məcəl biləsən Kazım bilmiş Kerbela kullar